Dostlar, salamlayıram hamınızı. Bildiyiniz kimi şahmat açılışları önəmli gedişlərdir. Onları bilməliyik biz. Və bundan başqa da biz şahmat sonluqlarını da bilməliyik. Yeni başlayanların çoxusu bilmir. Ona görə videoya diqqətlə qulaq asın. Bu yeni başlayanlar üçündür. Oyun sonluqlarıdır. Bu gedişləri etsəniz, məğlub olmarsınız. Ən azından heç-heçəni təmin eləyərsiniz. Ona görə də gedişlərə diqqətlə qulaq asın. Mən sizin üçün bir neçə nümunə hazırlamışam və nümunələri yadınızda saxlayın. Hansı gedişləri etmək lazımdır, onları yadınızda saxlayın. Gəlin başlayaq. Belə bir situasiya ilə qarşı-qarşıyasınızsa da, baxırsınız ki, gördüyünüz kimi ağların bir piyadası var, qaraların isə heç bir fiquru yoxdur, heç bir piyadası yoxdur. Burada məsəl üçün ağlar düz oynayır, qaralar isə səhvini mən göstərirəm. Məsəl üçün ağlar oynayır, qaralar isə yenə piyadanın arxasına keçir. Piyadanı önə eləyir ağlar, qaralar isə yenə növbəti gedişini eləyir. Ağların şahı hərəkət eləyir, qaraların yenə şahı D8 xanasına gəlir, ağlar piyadasını önə çəkir və burada gördüyünüz kimi qaralar şahını piyadanın arxasında gizlətmək istəyir, ağların isə şahı yenə irəliləyir. Qaralar burada bu gedişi etsə, artıq ağlara uduşdur. Çünki əgər şah piyadanın vəzirə çıxacağı xəttdən bir xətt yuxarıda dayanıbsa da, öz piyadasını müdafiə eləyə bilir və ağlara burada uduşdur. Gördüyünüz kimi şah 8-ci zolağa gələ bilmir, 7-ci zolağa gələ bilmir, şah oranı qoruyur və həmçinin də D7 xanasına gedə bilmir, piyadanın nəzarətindədir və şah məcburdur ki, digər xanalara getsin. Burada isə ağların artıq vəzirə çıxma ehtimalı 100%-dir və bundan sonra artıq qaralar məğlub oldu. Gəlin indi mən sizə bunun düzgün gedişlərini deyim. Rəqibin şahı F4 xanasına gələrsə də, biz şahımızı digər xanalara yox, sırf piyadanın olduğu şaquli zolağa çəkməliyik. Və burada gördüyünüz kimi şah opozisiya xəttinə görə F5 xanasına gələ bilmir, çünki bildiyiniz kimi opozisiya xətti iki şah arasında olan xəttdir. Yəni iki şah bir-birinin yanında dayana bilməz, aralarında bir xana boşluq olmalıdır. Və burada ağların gedişi əlbəttə ki Y5 gedişidir, çünki gediş etməlidir. Şah digər xanaya getsə, qaralar ağların bir piyadasını götürəcək. Burada isə bizim gedişimiz qaralar üçün şahın olduğu şaquli zolağa çıxmaq. Yəni digər zolağa çıxsaq, şah gəlib bayaqki kimi 7-ci zolağı tutacaq. Ona görə də qaraların ən yaxşı gedişi şahın olduğu zolağa çıxmaqdır. Digər zolağa çıxmaq səhv gedişdir. Burada isə əlbəttə ki ağlar şahını hərəkət elətdirir. Burada isə qaralar yenə piyadanın olduğu şaquli istiqamətə çıxmalıdır. Burada isə ağlar artıq piyadasını hərəkət elətdirir. Biz isə bir xana geriyə aparmalıyıq şahımızı və burada əgər ağlar şahını hərəkət elətdirərsə də biz şah olan cinaha çıxmalıyıq. Əks cinaha çıxsaq artıq şah 7-ci xananı tutacaq bir gedişdən sonra. Ona görə də şah olan şaquli zolağa çıxmalıyıq. Ağlar əlbəttə ki şah verir piyadasından. Növbəti gedişdə bildirdiyim kimi yenə piyadanın arxasında gizlənirik və burada artıq ağların növbəti gedişi piyadanın arxasında dayanmaqdır. Digər xanalara gedə bilmir və burada artıq heç alandır. Gəlin indi belə bir vəziyyəti analiz eləyək. Burada gördüyünüz kimi rəqibin 2 piyadası var, bizim isə 1 piyadamız var və gediş ağlarındır. Ağlar əlbəttə ki şahını hərəkət elətdirməlidir. Biz isə burada növbəti gedişlərimizi elə etməliyik ki, rəqibin piyadaları çox önə gəlməsin və həmçinin də F5 xanasını müdafiə etməliyik. Çünki əgər rəqibin şahı F5 xanasına gəlsə, digər piyadaları da qabağa gedəcəkdir və bizim piyadamızı götürəcək. Ona görə də biz şahla məcburuq ki, F5 xanasını qoruyaq, opozisiya xəttindən istifadə eləyək. Əlbəttə ki, qaralar gediş edir, piyadasını önə çəkir. Bizim isə növbəti gedişimiz yenə şahımızı hərəkət elətdirməliyik, şahımızı F4 xanasına gəlməliyik. Və əlbəttə ki, burada rəqib G6 piyadasını önə çəkə bilməz, çünki biz piyada ilə götürürük. Növbəti gedişdə isə digər piyadasını da şahla götürəcəyik və heç-heçə alınacaq. Ona görə də qaralar məcburdur ki, H piyadasını önə çəkərək H5 gedişi etsin. Bizim isə növbəti gedişimiz şahımızı geri çəkməkdir. G5 xanasına getsək, rəqib şahını oynayacaq və bizim gedişimiz qalmayacaq. Məcburuq ki, şahımızı geri oynayaq. Ona görə də şahımızı indidən G3 xanasına çəkməliyik və rəqibin şahının hansı cinahlara hərəkət eləməyini gözləməliyik. Tələsmək lazım deyil, diqqətlə oynamaq lazımdır. Şahını hərəkət elətdirdi artıq. Biz isə F3 gedişi eləyirik. Biz birbaşa F4 gedişi eləyə bilərdik. Ancaq rəqib F6 gedişi etsəydi, bir gediş ehtiyatımız olmalıdır. Ehtiyatımız qalmayacaq.
oynayanda gedişdə udussaq, rəqibin şahı artıq gəlib F5 xanasında tutacaqdır və F4 xanasında tutacaq. Onda da bizim H4 piyadamızı götürərək piyadalarından ikisindən birini vəzirə çıxardacaqdır. Ona görə də diqqətlə oynamaq lazımdır. Rəqibi gedişdə udmalıyıq. Və gördüyünüz kimi rəqib artıq F6 xanasına gəldi. Bizim isə növbəti ehtiyatda saxladığımız gediş F4 gedişidir. Və burada artıq gördüyünüz kimi opozisiya xəttinə görə qaraların şahı gələ bilmir, nə də ki piyadasını önə çəkə bilir. Çünki piyadasını önə çəksə biz H4 xanasındakı piyadamızla rəqibin piyadasını götürəcəyik və şahımızı tez bir zamanda H2, H1 xanasına çatdıraraq heç-heçəni təmin eləyəcəyik. Bu isə qaralar üçün yaxşı gediş olmazdı. Ona görə də qaralar əlbəttə ki şahını Y6 xanasına oynayaraq şahımızın hansı gediş edəcəyini gözləyir. Əlbəttə ki biz şahımızla opozisiya xəttindən istifadə edərək rəqib şahını qoymuruq gəlməyə və burada isə qaralar yenə geri qayıdır şahını. Biz isə yenə geri qayıdaraq ehtiyat gediş saxlayırıq özümüzdə. Çünki bizim ehtiyat gedişimiz F4 xanasıdır. Biz həmişə F4 xanasını ehtiyat üçün saxlamalıyıq. Əlbəttə ki şah əgər yenə geri qayıtsa biz yenə əvvəlki yerimizə qayıdırıq və burada opozisiya xəttindən istifadə edərək gedişdə rəqibin hərəkətinə mane oluruq. Əlbəttə ki şah yenə F6 xanasına gəlsə biz də yenə F4 xanasına gəlirik. Bu vəziyyətdə əgər gedişləri düz etsəz və özünüzə ehtiyat gediş etmək üçün xana saxlasanız, düzdür ağlar piyada geri olsa da heç-heçədir. Başqa bir heç-heçə variantını mən sizə göstərdim. Gördüyünüz kimi qaraların artıq 2 piyadası var, ağların isə bir piyadası var. Burada qaralara uduş göstərir. Ancaq siz düzgün oynasanız burada heç-heçəni təmin eləyərsiniz. Gediş ağlarındır. Əlbəttə ki ağlar öz piyadasının arxasına çəkir şahını. Qaralar isə ağların piyadasına hücum etmək üçün əvvəlcə şahını oynayır. Bundan sonra ağlar bir gediş etməlidir və həmin gediş piyadalara sarı etməlidir. Təzyiqin ən çox olduğu istiqamətə verməlidir. Yəni burada fikirləşməliyik. Məsəl üçün qaralar piyadasını önə çəksə, biz piyada ilə götürürük və qaraların şahın arxasında olan C6 piyadası artıq D şaquli zonasında yerləşəcəkdir və biz əgər B3 gedişi etsək, şahımızı həmin piyadadan artıq uzaqlaşacağıq. Ona görə də biz şahımızı həmin təhlükənin yaranacağı zolağa oynamalıyıq. Yəni D3 gedişi etməliyik. D şaquli zonasında yerləşdirməliyik. Əlbəttə ki, qaralar piyadasını önə çəkir, biz piyada ilə götürdük və rəqib də bizim piyadamızı götürdü və gördüyünüz kimi qaraların piyadası D şaquli zonasındadır və bizim də şahımız həmin piyadanın zolağında olduğu üçün artıq burada heç-heçəni təmin etmişik biz. Bundan sonra bizim gedişimiz əlbəttə ki şahın olduğu zolağa çıxmaqdır. Burada digər zolağa yox, birbaşa şahın olduğu şaquli zolağa çıxmağımızdır. Bu bizə heç-heçəni təmin edəcək. Burada qaraların növbəti gedişi əlbəttə ki piyadanı önə sürməkdir. Bunu da edir, şah verir bizə və bizim gedişimiz əlbəttə ki piyadanın arxasında dayanmağımızdır. Bundan sonra artıq qaralar piyadasının arxasında dayanır və bizim artıq bir məcburi gedişimiz olmalıdır. Bu gediş isə bir xana arxaya gəlməyimizdir. Və bundan sonra artıq şahını hərəkət elətdirsə, biz yenə bildirdiyim kimi şahın olduğu şaquli zonağa çıxmalıyıq. Qaralar artıq şah verir piyadası ilə, biz yenə piyadanın arxasında gizlənirik. Qaralar şahın piyadasının arxasında gizlənir və bizim növbəti gedişimiz əlbəttə ki piyadanın olduğu şaquli zolaqda bir xana geri getməyimizdir və bu səfər qaralar şahını digər şaquli zolaqdan çıxardanda biz artıq Y1 xanasına gəlsək oyunu uduzmuş hesab olunuruq. Çünki qaraların şahı C2 xanasına yerləşsə artıq öz piyadasını müdafiə eləyir. Ona görə də biz yenə şahın olduğu zolağa çıxmalıyıq. Şah verərsə də piyadasından biz əlbəttə ki D1 xanasına gəlirik. Artıq qaralar burada məcburdur ki bir gediş eləsin və bu gedişdən sonra artıq biz heç-heçəni təmin elədik. Bildirmək istəyirəm ki oyun sonluğunda əgər bir və yaxud da 2 piyada qalıbsa da bizim şahımız həmişə mərkəzdə olmalı. Çünki şahın mərkəzdə olmağı piyadalarını həm müdafiə etmək deməkdir, həm də rəqibin piyadalarının önünü kəsmək deməkdir. Və bizim bu vəziyyətdə fiqurlarımızı əvəz eləyən yeganə şahdır ki, şahımız da biz xanaların mərkəzində yerləşdirməliyik. Belə ki, belə bir vəziyyət yaranır. Gördüyünüz kimi ağların şahı yaxşı mövqedədir, qaraların şahı isə küncdədir. Əlbəttə ki, yəqin ki, piyadasını önə çəkərək vəzirə çıxartmaq istəyir. Ancaq ağların şahı elə bir vəziyyətdə dayanıb ki, həm qaraların piyadasının önünü kəsə bilər, həm də öz piyadasını vəzirə çıxarda bilər. Belə ki, gediş ağlarındır, ağlar öz şahını oynayır. Əlbəttə ki, elə oynayır ki, həm qaraların piyadasına çata bilsin, həm də öz piyadasını qabağa çəkərək vəzirə çıxarsın. Eyni zamanda qaraların şahının
piyadaya yaxın gəlməyinin qarşısını alır. Belə ki, növbəti gedişdə qaralar piyadasını oynamaq əvəzinə şahı oynayır, səhv gediş eləyir. Bundan sonra isə ağlar öz piyadasını irəli sürərək artıq vəzirə çıxmağa çalışır. Bundan sonra yenə qaralar səhv gediş eləyərək şahını oynayır və gördüyünüz kimi qısa yolla gəlib B8 xanasında dayanmaq istəyir ki, növbəti gedişlərdə öz piyadasını irəli sürsün və əlbəttə ki, ağların piyadası dayanmır və qaralar B8 xanasına doğru hərəkət eləyir və bu gedişdən sonra biz şahımızı hərəkət elətdirməliyik, çünki qaraların gördüyünüz kimi şahı 7-ci xanaya yaxınlaşır və biz piyadamızı vəzirə çıxarda bilməyəcəyik və burada artıq ağlara məğlubiyyət ola bilər. Ona görə də biz şahımızı hərəkət elətdirməliyik. Qaralar əlbəttə ki, D8 gedişi eləyərək yenə bizim piyadamıza yaxınlaşmaq istəyir və B8 xanasına nəzarət etmək istəyir və burada isə bizim növbəti gedişimiz gördüyünüz kimi digər 7-ci xana boşdur və biz şahımızla həmin xananı tutmalıyıq. Belə ki, biz şahımızı əvvəlcə B7 xanasına oynayırıq. Bundan sonra artıq qaraların gedişi qalmır. Gördüyünüz kimi opozisiya xəttinə görə qaralar şahını hərəkət elətdirə bilmir və öz piyadasını hərəkət elətdirir ki, vəzirə çıxsın. Artıq gördüyünüz kimi qaraların piyadasında heç bir maneə yoxdur. Və bundan sonra artıq biz yenə piyadamızı hərəkət elətdirməliyik və əgər qaralar piyadasını irəli sürərsə, biz şah A7 gediş eləyirik və artıq bizim gördüyünüz kimi 2 gedişdən sonra vəzirimiz olacaq və burada isə qaralar əlbəttə ki, piyadasını irəli sürür və baxırsınız ki, ağların piyadası 2 gedişdən sonra vəzirə çıxır. Həmçinin qaraların da piyadası 2 gedişdən sonra vəzirə çıxır. Ancaq biz 2 gedişdən sonra qaraların şahına şah verəcəyik və rəqibin piyadası vəzirə çıxa bilməyəcək. Və həmin piyadanı gəlin indi görək necə götürürük. Belə ki, biz piyadamızı irəli sürürük, qaralar da əlbəttə ki, öz piyadasını irəli sürür və biz burada B8 xanasından vəzirə çıxırıq, şah veririk. Qaralar artıq məcburdur ki, şahını hansısa bir xanaya oynasın. Burada isə biz C8 gedişi eləyərək gördüyünüz kimi qaraların piyadasını artıq tutduq. Qaraların piyadası C1 xanasından vəzirə çıxsa belə biz öz vəzirimizlə götürürük və qalib bizik. Oyun sonluğuna bağlı mən sizə bir neçə variantı göstərdim. Başqa variantlarda növbəti videolarımda sizə göstərəcəyim. Kanala abunə olmağı unutmayın və bildirimləri açın ki, mən video paylaşanda sizin xəbəriniz olsun. Hamınıza minnətdaram, təşəkkür edirəm. Sağ olun.